Lənkəranda bu günümüzə qədər gəlib çatan maraqlı Novruz adətlərindən biri də ilaxır çərşənbə günü sübh tezdən Axar çay üstünə gedib ondan istək diləməkdir. Bu səhər bölgə müxbirimiz də minlərlə rayon sakininə qoşulub və izləyəcəyiniz gözəl mənzərənin şahidi olublar. Bugün burada gördüğünüz insan seri qələbəlik təsadüfi deyil. Hər il vəzifəsindən, yaşından asılı olmayaraq ilaxır çərşənbə günü sübh tezdən minlərlə Lənkəranlı Axar su üstünə gələrək ondan arzu muraz diləyir. Lənkəran çayı min ildir ki bu ənənəyə şahidlik edir. Üzadə yaxında yaşamasından asılı olmayaraq hər bir Lənkəranlı sübh tezdən ailə üzvləri ilə birgə Axar suyu ziyarət etmək inancını bu gün də həvəslə yerinə yetirir. Axar suda əl üzünü yuyub ocağına da təzə Novruz bardağı ilə su aparmaq adəti Lənkəranda ilaxır çərşənbənin əsas atributu sayılır. Bugün Axar suyun üzərində köhnə pal-paltar, üzərik səməni görmək də sizə təəccüblü gəlməsin. Bu, köhnə elin qayğılarından, dərslərindən qurtulmağa işarədir. Ötən illərdə Axar su üstünə gəlib, mətləbinə nail olanların əski ənənələrə sadiqliyi, bu ildə Axar suya tapınıb, Tanrıdan diləklərinin çin olmasını istəmələri başa düşüləndir. Tutur diləyim o oldu ki, dünya ənənəmanlıq olsun, sakitlik olsun, meyribantılıq olsun, bütün cəmat bir-birənə qarşı meyriban olsun, hamının süfrəsi bol olsun. Bugün valideynlərin Axar suyu övladları ilə ziyarət etmələri əski inancların, adət ənənələrin sonrakı nəslə ötürülməsində əvəzsiz rol oynayır. Elə səhər çağı bu körpələrin üzərindəki təbəssüm nəyə desən dəyər. İlaxır çərşənbə günü Allahdan mətləb istəyi ilə suya tapınanlar. İstəklərinizə biz də amin deyirik. Dərslərimiz Axar çayda axıb getsin. Su saflığı ruhumuza olsun.